Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da Noyabrın 10-na görə gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Absheron yarımadasında Noyabrın 10-nda hava şəraitinin dəyişkən buludlu olacağı, ara-bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Sərhərzə yerlərdə dumanlı olacaq, şimal şək küləyəsəcək. Havanın temperaturu gecə 9-11 dərəcə isti, gündüz 13-16 dərəcəcə istidir. Bakıda gecə 9-11 dərəcə isti, gündüz 13-15 dərəcə istiləcək. Atmosfer təzyiqi 770 mm civa sütunu olacaq, nisbi rütubət 60-70% olacaq. Noyabrın sonunda Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, gecə və səhr saatlarında dumanlanacaq, qəlpiləyəcək. Havanın temperaturu gecə 4-9 dərəcəcisidir, gündüz 13-17 dərəcəcisidir. Dağlarda gecə 0-5 dərəcə aşağıda, gündüz 3-7 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.